Uzun müddətli müzakirələri bir dəfəlik sona çatdırmaq və Ukraynanın Avropa İttifaqına üzvlüyü ilə bağlı qərar vermək üçün həlledici məqam yetişib. Bu barədə Ukrayna Prezidenti Vladimir Zelenski özünün Twitter hesabından bildirib. Dövlət başçısı həmçinin bildirib ki, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel'lə daha səmərəli yardım və Ukraynalıların öz azad gələcəkləri uğrunda qəhrəmancasına mübarizəsini müzakirə edib.